Değil mi? Jesse, double. Gedirik qrobi qar uşaq var. Çəkilişimizi oradan davam edəcəyik. Graf, evə, gəl. Jesse, double. Davay, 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 davay. Davay maşına, tez. Jesse, double. Graf, graf. Bin. Bin gedək. Aferin. Gedək çimək. Yedik grooming'a. Deməli Rəşid Behbudovla gəlirsiniz. Təqani küçəsi ilə kəsişmədən dönürsünüz sağa. Gəlirik. Hesablama palatası. Bəli, düz hesablama palatası ilə üzvəyiz. Grooming by Lala. Əvvəlki halı. Siz də itlərinizin gözəl, baxımlı olmasını istəyirsinizsə, Grooming by Lala'ya müraciət edə bilərsiniz. Çox gözəldir. Həqiqətən çox gözəl də qulluq eləyirlər itlər üçün. Yəni itlər yox, ümumilikdə heyvanlar üçün. Nəzərinizə çatdırım ki, it heç yerə bağlı deyil.